Son günlər bütün İsrail xalqı Bariel Şumoylin sağalması üçün dua edirdi. Soroka xəstəxanasından faciəli xəbər gəldi. 21 yaşındakı Bariel Hadariya Şumoyli 21 avqustda qəza zolağı ilə sərhəddə yaralandıqdan sonra bugün dünyasını dəyişib. Onun ölümünü sərhəd qüvvələrinin mətbuat xidməti rəsmən elan etdi. Bariel Hadariya Şumoyli 2019-cu ilin mart ayında Maqavda xidmət edirdi. Bu yaxınlarda Cənub bölgəsində dövlətin müdafiəsində sərhəd polisi gizli bölgəsinin döyüşçüsü Yamasın bir hissəsi olaraq fəaliyyət göstərirdi. Snayperçi əskərimiz onlarla antiterror əməliyyatlarında və bir çox cinayət əleyhinə əməliyyatlarda iştirak etmişdir. İlkin araşdırma göstərir ki, avqustun 21-də qəza zolağı ilə sərhəddə baş verən ixtişaşlar zamanı Çavuş Bariel Hadariya Şumoyli qəza zolağının sərhəddində yaralanaraq bugün dünyasını dəyişib. Allah rəhmət eləsin. Qeyd edək ki, Fələstinli silahlı öz silahı ilə Bariel Şumoyliyə 3 dəfə atəş açaraq onu yaralamışdır. Həmas rəsimləri Fələstinli silahlının heç bir qrup adında deyil, müstəqil hərəkət etdiyini iddia etmişdir.